müdafiəçisi keçmiş müstəntiq Rüfət Səfərov deyir ki, pandemiya vaxtı toyları keçirmək üçün restoran sahibləri polislə qanunsuz şəkildə anlaşır. Polis bəzi sahibkarları kurasiya eləyir. O deyir ki, bu günlərdə onlara olunan müraciətdə hətta bir sahibkar anlaşmaya riayət eləmədiyi üçün zorakılığa məruz qaldığını deyib. Şəmşirdə şadlıq saraylarının birinin rəhbərliyi ata və oğul polis tərəfindən zorakılığa məruz qalıb, hər ikisi döyülübdür və oğlun barəsində həbs qəti imkan tədbiri seçilib, hətta hakimiyyət nümayəndəsində müqavimət göstərmədə altında. Biz bunu ad-ba-ad istimaliləşdirmək istədik, şəxsin özünün və yaxınlarının razılığını alıb da cəmiyyətin mühakiməsində təqdim eləmək istədik, amma razılaşmadılar. Sadəcə bizim təşkilata daxil olan məlumata görə Şadlıq Sarayının obyektin rəhbərliyi ilə, sahibi ilə polis arasında aylık razılaşma olmadığına görə belə deyək də polisin belə bir rəftarına məruz qalıb. Rüfət Səfərov deyir ki, son günlər polisin karantin qaydalarını pozanlara qarşı tətbiq etdiyi cəza tədbirləri şübhələr doğurur. Koronavirus isə yenidən yayılmağa başlayıb. Rəsmi rəqəmlərə əsasən bu il iyunun əvvəlində koronavirusa yoluxma gündəlik 30-60 nəfər arasında dəyişirdisə, avqustun əvvəlində yoluxma gündəlik 1000 nəfər civarına qalxıb. Azərbaycan Həkimlər Birliyinin üzvü həkim Adil Qeybulla deyir ki, yoluxmaların artmasına əsas səbəblərdən biri də elə toy mərasimləri, restoranlarda toplaşmalardır. Onun sözlərinə görə toylara gələnlər hökumətin qaydalarında yazılandan daha çox, 150 nəfərdən daha çox olur və heç də hamısının COVID pasportu olmur. Toylar da həmin yazılan formatda həyata keçirilmir. Hətta 1000 nəfərdən yuxarı toyların da edilməsi şahidləri var. Əslində, bunlar əsasız deyil. Təəssüflər olsun ki, buna nəzarət etməli orqanlar bəzən bu işlərdə korporativ maraqlardan çıxış edirlər və belə nəticələr əldə olunur. Polis isə tez-tez açıqlamalar yayır ki, karantin qaydalarını pozanlar həbs olunur, cərimələnir. Məsələn, təkcə dünən avqustun 4-də 69 nəfər inzibati məsuliyyətə cəlb olunub. Bundan əvvəl isə Qusarda restoran sahibi Bakıda 2 gecə klubunun sahibləri həbs olunmuşdu. Bir polis idarəsinin rəisi, bir bölmə rəhbəri də eyni səbəbdən işdən uzaqlaşdırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev deyir ki, polis heç bir ayrı seçkilik etmir və o bütün bu cür ittihamları rədd edir. Heç bir halda güzəş edilmir. Çünki indiki şəraitdə koronavirus infeksiyası təhlükəsi artmaqdadır. Əgər hansısa polis əməkdaşı bu qanun tələbləri pozursa, onların əlində fakt varsa, onu Daxili İşlər Nazirliyinə təqdim eləsinlər. İnsanların onun hüquqları tez bərpa olsun. Hüquqşünas Əsəbəli Mustafayev deyir ki, polisin indiyə qədərki fəaliyyəti elə olub ki, indi təqdim olunan rəqəmlər şübhə doğurur. Onun sözlərinə görə, polis şübhələri aradan qaldırmaq üçün gərək ad-ba-ad, gündəlik və aylıq siyahılar dərcələsin. Bu zaman şəffaflıq artar və daha yaxşı nəticə əldə olunar. Keçən il martından pandemiya başlayandan Azərbaycanda təqribən 5000 nəfər koronavirus xəstəliyindən vəfat eləyib.